Ölkənin açar vəzifələrinə öz kadrlarını yerləşdirmək saray intriqaları prosesinin vacib halqasıdır. Azərbaycan hakimiyyətində prezidentdən sonra ən çox kadr yerləşdirən, öz adamlarını müxtəlif strukturlara, rəhbər vəzifələrə göndərən kim ola bilər? O, nə başnazirdi, nə parlament sədridi, heç birinci vitse-prezident də deyil. Başnazirdən başqa adını çəkdiklərimin hər birinin hüdudsuz və ya hüdudlu səlahiyyətləri var, amma rəsmən bu şkalaya aid olmayan bir prezident köməkçisi də var. Sizə gülməli gələ bilər ki, prezident köməkçisi vəzifəsi nə mata oldu ki, orada əyləşən bir adam hətta ölkənin birinci vəzifəsinə də həsəd və tamahla baxmış olsun. Bütün hallarda intriqalar ya özünü ayaqda saxlamaq və rəqiblərini zəiflətmək üçündür, ya da lap yeyin gedən intriqalar daha yuxarı səlahiyyətlər üçündür. Azərbaycanda prezident administrasiyasında yeyin gedən, amma çox ustalıqla görükməyən intriqa mərkəzlərindən biri də köməkçi Fuad Ələsgərovun həndəvərində bərqərardır. O, uzun illər ərzində prezident administrasiyasında hüquq siyasəti müşavirliyini tutub, oturub. Vəzifəsinin adından da göründüyü kimi, Ələsgərov ilk növbədə hüquq mühafizə orqanları içərisində öz kadrlarını yerləşdirmək, onun sözü ilə təyin olunmayanları da öz tərəfinə çəkmək üçün əvvəl sıxma boğmaya salıb, sonra da öz çətirinin altına salmaqla xeyli tərəfdaş toplaya bilib. Daxili İşlər Nazirliyində Ələsgərov 18-dən çox polis rəisi, bir o qədər də bölmə rəisi, rəis müavinləri yerləşdirə bilib. Prezident administrasiyasında maraqlı bir təəssürat dolaşır ki, hətta nazir Ramil Usubov bəzi hallarda onunla hesablaşmaq, razılaşmaq istəməyəndə Ələsgərov təyinat haqqında prezidentin məlumatlı olduğunu, guya ölkə rəhbərliyi ilə razılaşdırıldığını söyləməkdən də çəkinmir. İndiki ərəfədə bu daha çox inandırıcıdır, çünki adam prezidentin köməkçisidir və kimsə ağlına gətirmək istəməz ki, Ələsgərov prezidentin adından da yalan sıraya bilər. Hərçənd, mən bu məsələyə biraz skeptik yanaşıram və hesab edirəm ki, İlham Əliyevi kadr məsələləri ilə bağlı gedişlərdə aldatmaq kütləvi hal ala bilməz, amma orta ranglı vəzifələr üzrə kütləvi yalanlar söylənilə bilər. Bəzən də elə olur ki, Usubov Ələsgərovun təqdimatı ilə razılaşmır, amma onu da bilir ki, etiraz edəndə Ələsgərov öz mənbələri vasitəsilə nazirlik haqqında mənfi informasiya toplayıb prezidentə məruz edir. Bunu hardan bilirəm? Havadan, simsiz teleqrafların təqdim etdiyi xəbərlərdir. Hətta o da məlumdur ki, İlham Əliyev məhz Fuad Ələsgərovun təqdim elədiyi negativ informasiyalara görə bir neçə dəfə məhdud sayılı müzakirələrdə, müşavirələrdə Ramil Usubovu baba danlayıb. Usubov da həmin informasiyaların Ələsgərov tərəfindən ötürüldüyünü lap yaxşı bilib. Amma burada başqa şərtlər də var. Ələsgərovun təqdimatı ilə təyin olunan reislər aylıq görün baxımı da şəxsən prezidentin köməkçisinə çatdırırlar. Bu, yazılmamış qanunların nəticəsi olaraq Ələsgərov ölkənin ən zəngin adamları sırasında qapalı bir yer tutub. Respublika prokurorluğunda da Ələsgərovun kadrlarını az qala hamı tanıyır. Artıq neçə illərdir ki, Bakı rayonlarının əksər prokurorları, müavinləri məhz Ələsgərovun təqdimatı ilə qoyulur. Baş prokuror Zakir Qaralov neçə illər qabaqsa prezidentə yüngülvarı və yarım yuxulu bir şikayət etsə də, Ələsgərov ümumi nəticələri baş prokurorun əleyhinə elə yönəldib ki, bu giley güzar bir daha masanın üzərinə qoyulmayıb. Eyni qaydada prokurorluqdakı kadrlarda aylıq haqq salamı cənab Ələsgərovun halal haqqı kimi vaxtlı-vaxtında ünvanına yerləşdirirlər. Ağlınıza başqa bir şey gəlməsin. Sadəcə yağlı bir salam yazıb onu zərfin içində çatdırırlar. Bu zəruri əlavəni etməsəm, məhz gəlirəm ki, siz nəsə başqa bir şey haqqında düşünürdünüz. Ədliyyə Nazirliyi də Ələsgərovun köhnə iş yeridir və buna görə də oranın mətbəxinə daha yaxşı belətdir. Məhkəmə sədrləri, rayon hakimləri mütləq Ələsgərovun bığının altından keçməlidir. Əks halda hətta prezidentin qohumu olan Nazir Fikrət Məmmədov da Ələsgərovdan gözlənilməz zərbələr ala biləcəyinin fərqindədir. Cəmi bir ay əvvəl məhkəmə sistemindəki yer dəyişmələr, vəzifədən azad edilənlərin yerinə təyinatlar birbaşa Ələsgərovun razılığı nəticəsində baş tutub. Həm də son söz kimi nazirin yox, məhz onun razılığının vacib olduğu hər bir hakimə çatdırılıb.
özünün birbaşa təyin etdiyi məhkəmə sədirləri, hakimlər isə arxalarını dağa sökədiklərini güman edib, hər cür qanunsuzluğa gedirlər. Niyə? Bu niyənin cavabını bilmək üçün vacib məqamı qeyd etməliyik. Ölkədə müxalif söz deyənlər, yazarlar, siyasi fəallar, dindarlar, hakimiyyətin özünə təhlükə bildiyi şəxslər barədə polisi, prokurorluğu, məhkəməni mütəmadi olaraq təlimatlandıran və istiqamətləndirən şəxsən Fuad Ələsgəroğludur. Kimi hansı maddə ilə cinayətə cəlb etməyin və neçə il azadlıqdan məhrum etməyin tapşırıqları Ələsgərov tərəfindən gəlir. Əlbəttə, bu halların hamısını o prezidentlə razılaşdırır. Bu məsələlərdə ortaq qərarın verildiyinə şəxsən mən inanıram. Çünki avtoritar rejimlərdə siyasi repressiyaların pultu birinci şəxsin əlində olur. Elə buna görə də hesab edə bilərsiniz ki, İlham Əliyevin mahiyyətcə alternativ fikrə və müxalifətə dözümsüzlüyü Ələsgərovun nomenklatur varlığı ilə ritmik vəhdət təşkil edir. Bu amildən istifadə edərək, hamının cəza normativləri barədə göstərişləri çatdıran Ələsgərov üçün ölkə başçısından bir neçə rayonun prokurorunun, polis rəisinin, məhkəmə sədrinin təyinatı ilə bağlı etdiyi xahiş və təqdimatlar da can başla yerinə yetirilir. Bu prezidentlər o qədər səxavətlə təkrar olunur ki, növbəti dəfələrdə prezidentin də xəbəri olmadan hansısa təyinatlarda həll edici rəy sahibinə çevrilə bilir. Aydındır ki, hüquq mühafizə orqanlarının rəhbərləri hər addımda İlham Əliyevə zəng vurub, nələr isə dəqiqləşdirmək lüksündən məhrumdular. İlham Əliyev əhali üçün nə qədər qapalıdırsa, öz aparatı üçün də o qədər qapalıdır. Azərbaycanda siyasi məhbuslara işgəncə verilməsi beynəlxalq təşkilatların, hüquq müdafiəçilərinin bütün hesabatlarında yer alır. Əhalinin banda dil kimi tanıdığı baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsi bu işlərin başında gəlir. Məsələ burasındadır ki, bu strukturun işçiləri də işgəncə verməkdən bezdiklərini dilə gətirirlər. İrad tutanlar ola bilər, amma sizi əmin edirəm ki, şəxsən mən özüm də bezdiyini söyləyən çoxlu sayda adamların giləylərini dinləməli olmuşam. İşgəncələrin verilməsinin, hətta hansı metoddan daha çox istifadə olunmasının əsas məsləhətçilərindən də biri kimi cənab Ələsgərovun adı hallanır. Ola bilsin, onun özünün də xəbəri yoxdur ki, belə bir neqativ kadr obrazı yaradılıb ilə buna görə də mən bu qədər geniş bəhs edirəm ki, onun da xəbəri olsun. Bu barədə istər Daxili İşlər Nazirliyində, istərsə də Baş Prokurorluqda danışmayan yoxdur deyiləcək qədər söz-söhbət gəzir. Oralarda, yəni həmin inzibati orqanlarda Fuad Ələsgərov haqqında yeriyən söhbətlər bundan ibarətdir ki, onun qəddarlığının həddi-hüdudu yoxdur. Bunu mən demirəm, hansısa müxalif fəalları və ya ümumiyyətlə müxalif camiyənin teması deyil bu. Çünki açığı müxalifət, repressiyalar və işgəncələr haqqında danışanda tamam başqa ünvanları nəzərdə tutmağı öyrəncəlidir. Amma sən demə, vəziyyət bu qədər bəsit deyilmiş və hətta işgəncələrin mətbuata çıxarılması, məhkəmədə açıqca söylənilməsi də Ələsgərovun göstərişi kimi təqdim edilir. Cənab Ələsgərov İlham Əliyevi inandırıb ki, işgəncələrin qəddarcasına olması və onun mətbuatda yayımlanması profilaktik xarakter daşıyır. Başqalarına dərs vermək üçün, göz qorxutmaq üçün nəzərdə tutulur. Həm də işgəncə verənlərin gizlədilməməsi, açıqlanması, məhkəmə iclaslarına gətirilməsi bu əməkdaşların artıq geriyə çəkilməsini mümkünsüz edir və növbəti cinayətlər törətməkdən başqa yolları qalmır. Müxalif fikirli insanlar xaricdə fəaliyyət göstərirsə, onlara əl çatmırsa, onların qohumlarına, xüsusilə qadın qohumlarına təzyiq etmək, polisə aparmaq, qadınları təcavüz etməklə hədələmək, qohumları məcbur edib qohumluqdan imtina etdiyi barədə ərizələr yazdırmağın da dövlət proyekti olaraq qəbul edilməsi də müəllifi də cənab Ələsgərovdur. Bu il Ələsgərovun səlahiyyətləri daha da artırıldı və onun səlahiyyətlərinə hərbi işlər üzrə köməkçi statusu da əlavə olundu. Hərbi sistem haqqında elementar bilgiləri olmasa da, hüquq mühafizə orqanlarında tətbiq etdiyi idarə etmə metodlarını burada da işə salmağa sürətlə başlayıb. Cənab Ələsgərov artıq ölkənin hərbi rəhbərliyinin masası üzərinə bir mənalı təlimat da qoyub ki, bütün təyinatlar, yer dəyişmələr və s. dəyişikliklər onunla razılaşdırılmalıdır.
Bu ayrı bir epopeyadır. Saray intrigası tarafıyla heç işim yoktu. Öz aralarında hansı çekişmeleri ve hansı niyetlerle apardıklarının da bize az dəxli var. Necə deyirlər? Ama heç bu mesele de getirmek istemiyorum. Cemiyete karşı tətbiq etdiyi qara siyasi texnologiyaları olduğu kimi təkrar etmək istediyimden keçen ilki və yaxud o biri ilə belki epizodu təkrarən sizə təqdim etdim. Bu fəaliyyətlərinə görə də başqa səbəb və nəticə tapmayıb onu əməkdar hüquqşünas Fəxri adıyla təltif ediblər. Azərbaycanda hüquqa dağ basa və od qoya bildiyinə görə Azərbaycan və hüquq anlayışları üst-üstə düşə bilmədiyinə görə də prezident onu vətənə xidmət medalıyla təltif etməyib hələlik. Amma nə dəxli var? Axı kürəyini prezidentin kabinetinə söküyüb, xalqa qarşı bu qara texnologiyaları işləməyin açıqlaması, mahiyyəti və mənası olmalıdır. Bunları bilməyimiz gərəkdir ki, prezidentin qulağının dibində və ya bunun altında hansı işlər çevrilir.